Dünyanı dəyişdirmək üçün istifadə edə biləcəyimiz ən güclü silah təhsildir. Valideynlər hər zaman övladlarına yüksək təhsil vermək istəyirlər. Ölkəmizdə elə şirkətlər var ki, onlar elm və təhsil sahəsində tələbələrin xarici ölkələrdə təhsil almasına köməklik edirlər. Elə bu təhsil şirkətlərindən biri də Elevel Edu şirkətidir. 10 ildir fəaliyyət göstərən Elevel Edu şirkəti xaricdə təhsil alan tələbələrlə görüş keçirib. Görüşdə onlara xaricdə təhsil sistemi ilə bağlı məlumatlar verilib. Bu tədbir sırf Türkiyədə qiyabi təhsil, açıq öyrətim daha doğrusu üzrə qəbul verdiyimiz tələbələrlə gerçəkləşdi. Biz onlara sistemi izah elədik və tələbələr öz qrup yoldaşları ilə tanış oldular. Bizdə açıq öyrətimdə bir çox fakültələr var. Əsasən, məsələn, ən çox müraciət səhiyyənin təşkili və idarə olunması fakültəsində olur. Bu, sağlıq yönətimi, tibbi menecer fakültəsidir. 4 illik bakalavr sistemidir, hansı ki, həkimlərimiz də ən çox bu fakültəyə müraciət edirlər ikinci ali təhsil kimi. Bizim bu 10 il ərzində hədsiz, belə deyək, yüzlərlə hətta deyərdim ki, tələbələrimiz indiyə kimi məzun olublar və bugünkü günlərində yeni universitetə qəbul olan tələbələrimizin təqdimatı oldu. Biz onlarla sistemlə bağlı geniş olaraq danışdıq. Sistemi mən tələbələrimizə professional şəkildə izah etdim deyərdim və onlar bu sistem üzərindən 4 il ərzində təhsil alacaqlar inşallah və onların uğurları bizim uğurumuzdur. Tədbirdə 130 nəfər iştirak edib. Qeyd olunub ki, xaricdə ən reytingli təhsil verən universitetlərə Türkiyə, Rusiya, Avropa, Kanada, Polşaya qəbul həyata keçirilir. Bundan əlavə, Türkiyə və Avropa ölkələrində tibb sahəsində onlara dəstək olunması vurğulanıb. Bugün xaricdən tibb təhsili almaq istəyən tələbələri bu yöndə, istər əyani, istərsə də qiyabi yöndə biz tələbələrə yardımcı olmağa çalışırıq. Dünyanın bir çox xarici ölkələrində prestijli universitetlərdə tibb təhsili baxımından onlara yöneticilik istiqamətində yardımcı ola bilərik. Valideynlərin ən çox sualı tibb yönündədir ki, burada istər orta tibb təhsili, istərsə də ali tibb təhsili əyani və qiyabi şəkildə biz tələbələrə yardımcı ola bilərik. İdarə etmə heyətində olduğuma görə idarə etmədə yenilikləri öyrənməyə çalışdım. Çünki bugünkü dövrdə köhnə idarə etmə sistemi ilə ayaqlaşmaqdansa yeni idarə etmə sistemlərində daha üstünlüklü bir şeylər öyrənmək lazımdır və düşünürəm ki, Alevel Edu sayəsində qoşulduğum bu Avropa yönümlü bir səhiyyənin idarə etməsi olan fakültədə daha çox şeylər öyrənəcəm. Çünki həmin kampaniyanın adını bir çox yerlərdə eşitmişdim və mənə də dəstək olacaqlarını, kömək olacaqlarını düşünürəm. Elevel Edu'nun təşkil edilir konferansdayam. Çox təşəkkür edirəm. Sağlıq yönətimi kursundayam mən də eyni şəkildə. 4 illik bir təcrübə olacaq bizim üçün də. 2-ci ili bir təhsildir. Bununla yanaşı bir çox təhsillərim var. Saysam bitməz. Və sağlıq sektorunda bu yöntəm bizdə yoxdur Azərbaycanda və inkişafı bu ildən yana başlayıb mən bildiyim qədərcə. Biz də inşallah böyük bir katkılarımızı türklər demiş reallaşdırarıq. Qeyd edək ki, Elevel Edu xaricdə təhsil şirkəti tələbələri əyani və qiyabi təhsilə təmin edir. Şahnun Qasımova, STV Xəbər.